Bu var ya bu. Bu qabaqdakının balası. Bu köçəkdir. Hə. Dayandır o tərəfə biraz balet eləyək. Yaxşıdır. Şuna qəşəy düşür. Həqiqət dayandırırsan. Hələ yaxşıdır. Da çaydığımızı çaymışıq da. Hər şeyin dadını da buraxmaq lazımdır. Buynuzuma bax. Quyruğu gör. O da qabaqdakının da buynuzu var. Hə, var ya, çıxdı. Erçay mı oynadı şimdi değil mi? Evet. Oydu, onca anlaşmayın ama. Dayandır videonu söyleyeceğim.